Biz Tahir Mekşisinin və Vərf Gülməmmədovun çıxışlarını dinlədik. Həmin çıxışlarda qeyd olunan nöqsanlar, çatışmamazlıqlar, qanun layihəsi və ona dair sıplama palatasının rəyi ilə tanış olanda, tanış olmasam bile, gündəlik rastlaşdıqlarımız, daxil olan informasiyalar təsdiq edir ki, ölkəmizdə maliyyə intizamının gücləndirilməsinə ciddi ehtiyac olduğunu söyləyəcəm. Büdcə vəsaitlərinin xərclənməsində qanunvericiliyə ciddi əməl olunmaması şəffaflığın yetərincə olmadığı göz önündədir. Konstitusiyanın 95-ci maddəsinin 5-ci bəndinə görə Milli Məclis dövlət büdcəsini təsdiq edir, onun icrasına nəzarəti həyata keçirir. Biz hesablama palatası yaratmaqla, hesablama palatası və Nazirlər Kabinetinin hesabatlarını dinləyib qənaətbəxş hesab etməklə öz işimizi bitmiş, nəzarət funksiyamızı yerinə yetirmiş olduğumuzu düşünürük. Milli Məclis Hesablama Palatasının rəyində deputatların çıxışlarında göstərilən nöqsanların aradan qaldırılması və növbəti büdcə ilinə qədər Milli Məclisə məlumat verilməsinə dair qərarlar qəbul etməlidir. Müvafiq komitə bu tipli qərar layihələri hazırlamalıdır. Milli Məclisin nəzarət funksiyasının ölkəmiz üçün daha faydalı olması naminə Milli Məclisdə daha çox konkret şəxslərə vəzifə verilməsi ilə məqsədi ilə yaradılmış bir çox komitələr birləşdirilməli, əvəzində büdcə və büdcəyə nəzarət komitəsi yaradılmalıdır. Milli Məclis həmin komitə vasitəsilə birbaşa peşəkar səviyyədə bu işlə məşğul olmalı, büdcəni icra etməyən vəzifəli şəxslərdən ciddi hesabatlar tələb olunmalı, onlar məsuliyyətə cəlb edilməli, şəffaflığın artırılması üçün qanunvericiliyə dəyişikliklər edilməsi məqsədi ilə ciddi təşviklər hazırlanmalıdır. Biz özümüz də qanunverici orqan kimi qanun yaradıcılığı ilə məşğul olmalı, yalnız hökumətdən qanun layihələri gözləməməliyik. Bir faktda diqqətinizi cəlb etmək istəyirəm. 2022-ci il üçün sosial müdafiə və sosial təminat üzrə təsdiqlənmiş büdcə 3 milyard 643.6 milyon manat olub. Büdcəyə yenidən baxılma nəticəsində 860 milyon manat daha artırılıb ki, ehtiyacı olan insanların sosial müdafiəsi daha yaxşı təşkil olunsun. Buna görə hökumətə təşəkkür etmək olar. Amma büdcə ilkin proqnozdan 178.2 milyon manat az, 3 milyard 464.4 milyon manat səviyyəsində icra olunub. 860 milyon manatın isə bir qəpiyinə də toxunulmayıb. Yəqin investisiya kimi yatırılacaq. Ac insanlar bir təhər dözə bilər. Əsas investisiyadır. Axı biz burada qanunlara dəyişikliyi təsdiq edib, onlara belə bir səlahiyyət veririk. Bir tərəfdən büdcədən ayrılmış və istifadə olunmayan pullar, digər tərəfdən sosial problemlər ucubatından intihar edən, kömək istəyən, müharibə veteranlarının, müharibədə əlil olmuş şəxslərin, şəhid ailələrinin, yoxsul insanların, digər kateqoriyalardan olan əlillərin, pensiyaları kəsilmiş, ünvanlı sosial yardımdan məhrum edilmiş insanların dövlət orqanları qarşısında ahnalələrini də görürük. Sosial müdafiə ayrılmış pullar xəstələnmədiyi halda ehtiyata gedən zabitlər 5-6 il ev növbəsində gözlər. Hesablama palatasının rəyindən görünür ki, bir sıra qurumlar ümumiyyətlə hesabatlarını büdcə sistemi haqqında qanuna zidd olaraq hesablama palatasına təqdim etmir. Onların siyasi rəydə özləşini tapıb. Bu nə özbaşınalıqdır, niyə onlar barəsində ölçü götürülmür. Bundan başqa bölüşdürülməmiş xərclərin, büdcə xərclərinin 12,8%-ni təşkil etməsi də ciddi narahatçılıq doğurur. Qabaqcıl təcrübədə bu 3-6% təşkil edir. Subsidiyalar əvəzsiz olaraq müəyyən xərclərin qarşılanması üçün ödənilir. Amma 2022-ci ildə azala verilən 63,1 milyon manatlıq subsidiyanın 26,4 milyon manatı şirkətin hesabında saxlandı. Bu, dövlət fəsaiti ilə dost tutmaqdır, proteksionizmdir, yoxsa nə? Xidmət haqqının çox yüksək olduğu monopolist şirkətə niyə subsidiya verilməlidir ki, o da bu vəsaitləri hesabında saxlasın? Dövlət satın almaları və sifarişləri zamanı tenderlərin şəffaf keçirilməməsi istimaiyyətin haqlı narazılığına səbəb olur və bu bizi narahat etməlidir.